Yaşa görə orta pensiyanın məbləği Azərbaycanda ilk dəfə olaraq gələn il 500 manatı keçəcək. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsinin zərfinin müzakirəsi zamanı Əmək və Sosial Müdafiə Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, yaşa görə orta pensiya 516 manat olacaq. Ötən dövr ərzində Dövlət Sosial Müdafiə Fondunun xidmətləri elektronlaşdırılması sahəsində böyük iş görülüb. Artıq 2 aydır ki, hərbi sahədə pensiyalar 80% elektron təyin edilir. Qalan 20% tam məxfi kateqoriyadan olan insanlardır.